Her vaxtınız xeyir olsun dostlar. Şimalda döyüş, vayna servera. Servera neydi? Şey. Nerede? War in the nose. Kaldığımız yerden, bölümden ilerledik. Stay with us, okay, we'll stay with you. Oh yeah. Gittik. Over here, okay. Over there. Seriously? Oh, eyni. Eyni, Arap dili neydi? Saçtım, eyni neydi? Where? Where are you going? Ha. Böyle. Geldik kapıya. Dostlarımız da arkamızda yəqin. Mesajda yoktu, maraqlı bir şey yoktu. Aha. Aha, elinden belə edirlər ki, gəlin. Gələk. Gəldik. Gəldik. Oo, qatı düşmanı. Adamlar. Oo, bu çox deyirlər amma onlarla deyil şeydir. Kartal var. Yəni gördüyünüz böyük kartal yoxdur, yekə. Nəhəng. Nəhəng kartal. Yekə yox, nəhəng kartal. O kartal var. Bir vecimə də deyil. I don't care. Onlar da ixlas olmağa qoymayın, şeyləri çağırın. Mühafizəkarları çağırın. Mühafizəri. Security-ləri çağırın. Security. Okey de biraz tez oldu. Elf işarə eləyici də var irəli. Gedək. Səssiz deyə çıxaq da gedək. Ay gördü. Bir çıroyları öldürün. Qəribləri öldürün. Elflər keçdi, biz qaldıq. Vso, o da çaldı. Düdüyün, tütəyin, nəyin, borusun, nəyin, nəysə. Vso, millət gələcək, yığışacaq bura. Qırğın başlayacaq. Of, of, qırğın, qırğınım mənim. Qırğınım. Okay, okay. Okey, buyur. Oy, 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 oy. Okey. Öl. Öl, sen de öl. Sen de öl. Gözəl. Vəhşi. Yeşəni kim öldürdü? Bizimkilər öldürdü. Bu qənimətləri yığaq gedək, problem yox. Oxumuz da gəlsin. Aha. Gələ gəl, sən yığaq. Gözəl. Pulumuzu da götürək. Qənimətdir. Gözəl. Əla. Başqa? Birini gördüm. Bura sonda gedəcək. Okey, burda qalan. Can iksiri, pul, ox. Okey, irəlilədik. Aha, baş nəyə çıxdıq? Gülləyə çıxdıq. Tower çıxdıq. Döyüş gedir. Elflər bundan döyüşür. Elflər ona neyəcək? At kimi döyüşür. Canavar olsun, görürsün.
while you still had the chance. Virüsün hele de şansımız var. You have still had a chance. Özü ve hürmet eləliyiz. I am the right hand of Sauron. Ben Sauron'dur sağ əliyəm. Mən də sizi yalan yerdə görəcəm. Ooo, sən deyir, heç sənəyə bilməyəcəksən bunu. Mənim deyir, işim yalnız indicə başlayıb hələ. Okey. Onlar deyir, yalnız deyirlər. They're not alone. Göz deyir şey üzrünə. Okey. Getdi. O deyir, xilas oldu. Oho, qartal deyir, mən bacararam, getdi dalınca. Aha, qartal gedir dalınca. Oy, yıldırım vurdu onu. Sorcery of Sauron! This is no natural storm! I can no longer see him! Onun işi yes. Qayıtdı, gəldi qartal. It is no use. Yes. Indeed. Qabağa, qabağa. Yes. Till your heir. My thanks. As for us. As for us, deyir bizə qaldı da isə. Qarşı o. Ooo, növbəti kartıya keçək. Bölümü sonlandırmaq istəmirəm, əziz izləyicilər. Çünki çox qısa olurum, ona görə də irəli. Pokaz na nesna vorona, možno включit zmenia svojka. I think we... Tez olun da! Elrond. Perhaps there is... You have but to name. I sent to a... They are... From which direction... They were to follow... The downs are just... Then we'll make our... Perhaps we will... You have my thanks. You have my thanks. My thank you have. Ne. Buralarda... Make our way way... Have our way way... Bacı, buna ne olub, bacı? Oh, xəstələnib oğlum. Qoy, qardaşım. Çox pis oldum bacı. Oh, ona deyir bitki lazımdır, o bitkini oradan tapın gətirin. Və o da sağalsın, sağaldaq. Okey. O nə danışır? O? Çəçin eləyir bu. Ucuz eləyir. Geçək. Çimit eləyək. Okey. Ucuz eləyək. Okey, çinit elədik hamısını. Heç nə qalmadı, hamısını təmir elədik. Üzüyün təmir ehtiyacı yoxdur. Şalvarlara elədik. Ayaqqabılardan. Aldı təptəcə. Çox sağ ol, yoğulsan. Sən nə sənə? Haa, buradan maraqlı şeylər ola bilər. Düzdür. Magazindir. Pokajad, Pokajad, Uvaz, Şunoyer. Sizdə görək nə var? 1850...
2850 50 25 32 26 65 110 74 110 154 lazım değil, lazım değil. 140 76 300 28 Bizdə satmalı əslində heç nə yoxdur. Yəni deyim biləsiz. Sağ ol, bizdə satmalı heç nə yoxdur. Vaxtımız çox getdi. 50, 15 15, 17 Yenilir. Bu nə əslində 15, 17 28, 19, 19 Gel bunu sənə sataq, şal var, mənə lazımdır şal var. Ay, okey, kradat, bax bu şal var, mən neyinirəm, nə gündədir bu? İt gündə şal var, üzü silən fanıma görə. Okey. Xərtə havan yoxdur. Bunu nəyinə danışaq, gedək də. Ha, bir də keçməmişdən qabaq görək, bir dənə abimiz artıb. Okey. Keçək. Onda qız elədim, gözümüz çoxalsın. Let's move. Moblink. Moblink'e getdik. Moblink'i. Moblink'i çox təhlükəli və qorxulu yerdir. Moblink'i də ölüm bizi gözləyir. Ölüm qaçılmazdır, ölüm danılmazdır. Əmbəəm. Let's move. Oh yeah. Moblink'i çox qaranlıqdır, çox. Aha. Aha. Ranger, what have you found? Oh, Ranger. Just camped here perhaps 2 or 3 days past. Oh, these footprints could easily be those of Lewin and Galar. Oi, oi, oi. The tracks lead deeper into the downs. Then we should follow them. Follow down. Çok korkulu yerdi bu Moglink'i, çok. Çok korkulu yerdi. Sen de gel. Moglink'i de ölüm bizi gözləyir. Çağ buradan. I don't like the looks of this spot one bit. Oh. Okay. So this is truly our best route through a graveyard? Aha. Yəni ruhlardır bunlar. Yoxsa nə gedir o? Bunların hamısını sındırmalıyıq ki bizə puldan, qənimətdən bir şey versin. Okey, hamısını sındırırıq.
Sağ salamat etsin, bırakmıyorum. Oo. Ölü deyir, ölü insanlar deyir, oyanıb, ayılıb ölü yuxudan. Okey. Okey. Bu niye böyle vurur? Böyle vurma. Okey. Geçen. Hamsını yiyor, hamsını alalım. Ara gelip çıkmışım. Ara gelip çıkmışım biz. Korkuram. Çok korkuram ben. Çok korkuram. Okey. Yeniden varım bunları. Gel. Okey. Okey. Oy. Okey. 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 Oy geçen. Trolu öldürdük. Bir de bu lazım idi ki trolu məhv edək. Trolun da heç çıxan deyil. Hələ vurmağı öyrənməmişəm ha. Yenə troll gəlir. Troll yenə gəlir, ay cəma. Vur. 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 Trolu vuru. Trolu vur, trolu vur. Trolu vurdun. Ay, qəşəng. Trolu məhv etdi. İkinci trolu da artıq öldürdüm. Söhbət yəni bu yoldan gedir. İrəliyək. Ay xudu, ay xudu, xudu, xudu. Ay la. Bizimizi qaldıraq. İrəli gedək. İrəli, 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 irəli. Aha. Gücləndi. Ölü skelet gücləndi. Okey. Woo! Bizimkilər hani, evet. Oy, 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 oy. Okay. İrəliyirik. İrəliyirik. Oy, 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 oy. Gəlin. Come on. Okay, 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 okay. Okay, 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 okay. Okay. Atak Armenio. Atak Armenio.
İlerle. Ona girebilmirəm. Niye? Arkaya giremirəm, giremirəm. İrəlik. Okey, öldür hamısın. Öldür hamısın. Okey, öldür hamısın. Oturun yere, oturun yere dövüşek. Ha gittiler, hara gittiler? Gelin bura. Dallarız gitmeyi lazım, öldürmeyi lazım da onları. Onları bırakmak olmaz. Okey. Faintly, it appears to be a list of names, many of them scratched in haste. They are identified as soldiers of Cardolan. The men of Cardolan were among the last of my ancestors to hold out against the evil of the Witch King. The histories tell us that they used the Barrow Downs as their last refuge in a hopeless fight. Okay. Then this must be where they laid their fallen comrades to rest. It would be fitting if we were to drive the whites from this tomb. Öldürmek lazımdı, öldürmek. Öldü. Ha, yüzümüz bərpa olsun. Kah. Oranı qırmalıyıq. Bu divar zəifdir. Okey, burada kim var? Oy güzel. Oy geçen. Bize hamısı lazımdı, hamısı. Ne görürüksə götürməliyik. Qənimətdir. Hamısı qənimətdir. Okey, bu mağaranı boşaltdıq. Keçək növbəti mağaranı dağ-dağ çıxaq. Darmadağın edir onları. Amma qaçmağı biraz güclü olsaydı əla olardı. Konkret yaxşı olardı, evi yox. Oynayaq. Yox, buranı dağıdıq əvvəlcə. Əldən çıxaraq buraları. Hoppala. Okey. Əsəb-əsəb irəliləyək. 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 Okey, qırğın başlayacaq deyəsən. Aha, pardon gedək.
buradan gidək. Aha. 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 Okey, buranı da atdıq. Şey aşağı, geri aşağıda nə var? Nəsə peyz olmayacaq ki. Hay Allah, qorxuram mən. Ana. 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 Aha, öldü. Tam yerə nə var? Ver. Ay da, bu nə məşdə bizə etsə pretmir. Vam nə qutar nə go. Okay, yerim yox. Ev yox. Yerim yoxdur, ev yox. Ev yox, ev yox, ev yox, ev yox. Yerim yoxdur. Nə məşdə nə qutar nə yox. Dedim yəqin 5-5 olurdu, yoxsa 10-10 olurdu. İksirin birini azaltsam yeb götürə bilərdim. Yeb götürəmədim. Yenə də yeb yox. Yenə də oyunumuza davam edirik. Nə oldu? Yenə yenə var. İrəlilədik, irəlilədik, irəlilədik. Buradan çıxmağın vaxtıdır. Çıxa bilsək əgər. Oy, qıç yoxa çıxdı, baldır. Baldırımız yoxa çıxdı. Okey, okey, baldır qıç, baldır qıç. Super. Nə oldu, yenə var adam orada, ayda. Çıxmadı indi orda. Hala. Getdi o aşağı. Buradan necə çıxaq? Buradan çıxmağın vaxtıdır. Düzdür. Buradan çıxmağın vaxtıdır. Gəlirsiniz, ribiyyat. Bir dəqiqə navikimiz var. Nə navik var? Nə də bu var? Ruhlar bir gəlir. Ruhlar gəlir. Ruhlar gəlir. Ruhlar gəlir. Ruhlar gəlir. Ruhlar gəlir. Ruhları qarşısını almaq lazımdır. Oxlarımın hamısını istifadə edirəm. Şəng. Daşdır atır mənə. Evet.
Aha, öldü. Yaşan öldü. Güzel. Güzel oyunu maaş ettirdik. Müvekkəti öldürdük de belə deyək. Müvekkəti öldürdü, içeri girməliyik. Oyuna devam etməliyik. Ah, kimsə qaçdı gördünüz. Okey, 20 dənə oxum var. 26. Okey. Ox verir mənə, şeylər vermə. Heç səni götürə bilmədik. Bir kişi xaric. Barmağım key deyə öcə. Okey, vur onu. Ay, baş getdi. Güzel. Ey güzel yarım, nazlı nigarım. Mən enirik, sağa gedirik. Şey sağa. Onlar deyir, hələ də gəlirlər. They still coming. Okay, they still coming. Elektroşok ve dağıttık onları. There are fissures in the rock here. Ah, there's a poor excuse for a hidden door here. Yumuşak daşı dağıtmak lazımdı. Getdik. Tam sürətlə irəli. Tam sürətlə irəli. Okay. Aha.
Gelin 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 gelin. Elim çeydi. Vay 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 vay. Parmaqlarım çeydi. Əziz izləyicilər, əziz izləyicilər, əzizlərim. Canlarım mənim. İrəli! Ay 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 götürə bilmiz, götürə bilmədiyimiz qalsın. Yəni buldu, sandıqdır, götürə bilməyəcək. Yox, götürə bilmədim. Sandıqdan istifadə eləmək istəyirəm. Aha. Sandıqdan istifadə edeyim. Aha. Oxu da artırdım. Sandıqdan spolizbot. Spolizbot edirəm də, eləmir. Necə spoz? Okey, eləmir. Əslində, yəni orada ucuz bir şey satıb, necə deyim? Onu götürmək olar, burası da artıq vaxt içində, lazım deyil bizə. Ondan sonra yolumuza gedək. Yolumuza gedək. Deməli, hava gəldi, bizə bura lazım idi ki, sata olar. Mənə lazım deyil burada. Bu mənə lazım deyil, bu lazım deyil, mənə qalanları lazımdır, düzdür. Burdan da bizə nə lazımdır, nə lazım deyil. 37, 28, 22, 300. Bunu öz hal-hazırdakı olan dəbliğəmizi satdıq, lazım deyil. 37 28 33 28 50 bu da lazım deyil. 90 80 33 80 Ay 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 ev yox, alar yeri alar, çaşıb satdım. 90 60 50 80. Bax, bu bizə lazım deyil. 100 və 24. 87 da 7. Başqa siz istəsəz bunları qabağa verə bilərsiniz əzizləyicilər. 160 38. 16 50 50 35 24 24 90 26 100 16 50 24 80. Okey.
Ne var? 33, 28, 22, 35. Elli beş üç. Okay. 79, 155. Все, buradan kurtardık. Öl, bunu öldürürük, misyonu keçirik mən belə. Sosuma. Öldürmək lazımdır onu. Əziz izləyicilər. Kaldır mənə. Kaldır. Okey, öl də, sən də öl də. Öl də, öl də, öl də. Öl də, öl də. If I read the signs right, the one in Kalara fought a battle here as well. Uff, əzizlər, bu bölümün də sonuna çatdıq. Çatdıq, növbəti bölümdə görüşənə dək. Vaxt uzun oldu, özünüzə yaxşı baxın. Allah amanında, hələlik.